Vaxtınız xeyir olsun səhifəmizin dəyərli izləyiciləri və yeni qoşulanlar. Sizlər üçün bu videomuzda 5-6 çeşid məhsul göstərəcəm və hər birində qiymətini qeyd edəcəm. Zəhmət olmasa axıra kimi baxıb bizlərə dəstək olun. Hər birinizə öncədən təşəkkür və dəstək olduğunuz üçün çox sağ olun. Deməli, birinci məhsulumuz belə bir sırğa modelidir. Qiyməti 9 manatdır. Rəngi rus qızıl rəngdir. Yəni keyfiyyətləri çox əladır. Bu məhsul əslində bitmişdi, yenidən gəlib və qeyd edim, istəsəz bu məhsula uyğun klon da təşkil eləmək olar, sep klon. İnşallah videonun axırına yaxın o məhsulu da göstərəcəm. Deməli 9 manat. Sonra növbəti məhsulumuz, yəni hər kəsin sevimlisi olan zümrüdü qaş üzük sırğa dəstidir. Qiymət 16 manat, rəngi İtalyan qızıl rəngdir. Dəstin üzüyünün ölçüsü 17, 18 və 19 ölçüdən ibarətdir. İri modeldir, çox göstərişli maldır. Təxmini ölçüsü 50 qəpik boydadır. Yəni qaşlarının işlənməsi də göz qabağındadır. Özünüz görürsünüz ki, yəni içəri işlənmədir. Yəni kleylə yapışdırma deyil. Qiymət 16 manat. Sonra növbəti məhsulumuz belə bir zümrüdü rəng dəst var. Ancaq 18 ölçü qalıb bu məhsuldan. Qiyməti 20 manat. Rəngi İtalyan qızıl rəng. Sonra növbəti məhsulumuz belə bir gül komplektdir. Qiymət 15 manatdır. Üzük və sırğadan ibarətdir. Rəngi İtalyan qızıl rəng. Üzüyün ölçüləri 17, 18, 19 ölçüdür. Sonra növbəti məhsulumuz belə bir sep klondur. Klonun ölçüsü təxmini 2 ədəd 50 qəpik boydadır. Üst-üstə qoyanda o formada olur. Yəni əlin içində də normal ölçüdə görünür. Sepin uzunluğu 55 santidir. Rəngi rus qızıl rəngdir. Həmçinin klonun da rəngi rus qızıl rəngdir. Deməli, sep klon bir yerdə 15 manata təklif edirik sizlərə. Endirimdədir bu məhsul. Və belə bir bayaq dediyim kimi videonun axırlarına yaxın sizlər üçün sep klon göstərirəm. Deməli, bu məhsulu rus qızıl rəngdir. Seplə klon ayrı-ayrılıqda, məsəl üçün klonu 5 manata, sepi 10 manata ala bilərsiniz, 15 manat. Yəni mən adətən məsəl üçün müştəri alanda bu məhsulla bu sırğanı dəstləşdirib götürür. Yəni bir-birinə çox bənzərliyi olduğu üçün. Bu formada isə götürəcək olsaz 23 manat eləyəcək. Bir tros sep, klonu və sırğalar. Hamısı bir yerdə 23 manat. Bu qədər hörmətli müştərilərimiz. Sizi yormaq istəmirəm. Daha uzun-uzun videolar çəkib yormayacağam. Bacardığım qədər 3-4 dəqiqəlik videolar çəkib sizlərə daha gözəl məhsullar göstərməyə çalışacağam. Hər birinizə öncədən təşəkkür. Var olun, bizlərə abunə olun.